Mən Allahın varlığına inanıram. Məsələn, Allah Quranda buyurur, namaz qıl, filan, bəsməkən. Bunların hamısını təsdiqləyir. Sual versən, namaz qırsan, deyir, yox. Allah deyir, buyurur ki, Quran oxu. Quran oxuyursan, yox. Bax, hədis bunu deyir, ha. İman, dillə inandım, qəbul etdim demək deyil. Deyirsən, Quran oxu, deyir, vaxtımız yoxdur. Baxın, sosial şəbəkədə vaxt keçirməyə en qədər vaxt var. Oturur telefonla 1 saat, 2 saat, 3 saat, 5 saat. Televizora baxmağa nə qədər istəyən vaxt var. Çayxanada, restoranda oturmağa nə qədər istəyən vaxt var. Qurana 10 dəqiqə vaxt ayırmağa deyirik, vaxtımız yoxdur. Allah üçün 10 dəqiqə vaxt ayıra bilmirik. Namaz qılanda fikrim yayınır, namaz qılanda fikrim gedir borcun, nə bilim, ticarətin, oranın, buranın yanına. Bu da onun kimi daha. Görürsən, zahirdən namaz qılır, amma fikir hardadır? Dünyadadır. Dil zikr eləyib, qəlb danışmalıdır, qəlb susur. Nəyin əlamətidir? İmanın zəifliyinin əlamətidir. İnşallah bugünkü cümə xütbəmiz iman haqqında olacaq. Hədis buyurur ki, deyir, iman insan qəlbini dirildən, insanın həyatına məna verən, insanı həm bu dünyada, həm də ahirətdə ucaldan böyük bir nemətdir. Sonra digər hədisə baxın, deyir, iman sadəcə dillə inandım demək deyil. Bu günlərdə çoxumuz nə deyirik? Allah bizlərdən uzaq eləsin. Mən Allahın varlığına inanıram. Məsələn, Allah Quranda buyurur, namaz qıl, filan, bəsməkən. Bunların hamısını təsdiqləyir. Sual versən, namaz qırsan, deyir, yox. Allah deyir, buyurur ki, Quran oxu. Quran oxuyursan, yox. Bax, hədis bunu deyir, ha. İman, dillə inandım, qəbul etdim demək deyil. İman, deyir, qəlbdə olan, dillə təsdiqlənən və əməllə sübut olunan bir həqiqətdir. Aydın oldu? Nə gözəl izah edir? Qəlbində olmalıdır. Qəlbdə olandan sonra dillə təsdiqləyib, əməlinlə də sübut eləməlisən. Ki, mənim imanım var, bəli. Və yaxşı misal. Allah buyurur, namaz qıl. Qəlbimdə də var, dilimlə də təsdiq edirəm, namazı qılıram. Əməlimlə də sübut elədim. Əsl iman buyurur, budur. Digər hədis buyurur. Deyir, iman bir nurdur. O nur, deyir, insan qəlbində yananda, İnsanın həyata baxışı dəyişir, danışığı dəyişir, insanın həyat tərzi dəyişir. İndi özümüzə sual verək. Bizim imanımız hansı vəziyyətdədir? Hərə bir özünə sual versin, görək bizim imanımız hansı haldadır? Çünki hədis buyurur ki, deyir, insan övladının imanı artır və onunla bərabər də insanın imanı azalır. İnsan övladı günah etdikcə, insanın imanı zəifləyir. Yavaş, nə olur? İnsanın imanı əldən çıxır. Amma insan övladı ibadət etdikcə, insanın imanı gücləşir. Güclü olur. Necə ki, qəlb Allahdan uzaqlaşanda qaralır, Allaha yaxınlaşanda nurla dolur. İman da bu cür nə? Sonra buyurur. Deyir, iman insana güc verir. Elə bir güc verir ki, insan çətinliyin qarşısında sınmır. Dünya dağılır, imanlı insan bilsən nə deyir? Deyir, Allah mənləndir. El aləm dağılır. Amma imanlı insan vecə nə deyir? Deyir, Allah mənləndir. Tarixə baxın, peyğəmbərlər, salihlər, şəhidlər, onları güclü eləyən nə oldu? Nə idi? Nə var dövləti idi? Nə orduları idi, nə orduların gücü idi. Hədis deyir ki, onları ayaqda saxlayan onların imanı idi. İmanın nəticəsində deyir, onlar güclü oldular. Bugün isə bizlər kiçik bir dənə imtihanın qabağında sarsılırıq. Yüngül bir sınağın, yüngül bir çətinliyin qarşısında sarsılırıq. Özümüzdən çıxırıq. Niyə? Açıq-aşkar danışırıq. Çünki imanımız çox-çox zəifdir. Yoxdur, yox, var. Amma çox zəifdir. Çünki qəlbimiz dünyaya bağlıdır, Allaha yox. Əgər qəlbimiz bizim Allaha bağlı olsaydı, imanımız yerində olardı.
O kiçik sınaqlar, böyük sınaqlar bizim üçün fərq eləməzdi. Deyərdi ki, Allah bizləndir. Allah bizim yanımızdadır. İmanımızı qorumalıyıq. Bax, xütbəni elə bunun üstündə qoraq. İmanımızı necə qoruyaq? İmanımızı necə artıraq? İnşallah cümə xütbəmi ilə bunun əsasında qurmaq istəyirəm. Buyurur ki, istəyirsən imanını artırasan, birinci işin, imanı artırmaq üçün çoxlu Quran oxu. Qurana çox müraciət elə. Deyir, bir insan Quranla nə qədər yaxın olsa, nə qədər çox Quran oxusa, onun imanı o qədər də güclü olacaq. İndi sual, niyə Quran oxumaq mənim imanımı artırır? Çünki cavabda buyurulur ki, Quran birbaşa insanın qəlbinə toxunur. Quran oxumaq birbaşa qəlbə toxunur. İnsan Qurandakı ayələri oxuduqca Allahı daha yaxşı tanıyır. Allahın rəhmətini, mərhəmətini, qüdrətini, ədalətini tanıyır. Və buyurur ki, bir insan ki Allahı tanısa, Allahı tanıyan qəlbdə iman heç bir zaman zəifləməz. Əksinə, hər gün daha da çox olacaq, daha da artacaq. Bir dənə Quran oxuyan insanlara fikir verin. Onlar bax, fərqli olurlar. O daha səbirli olur. Kimlər ki Quran oxuyur ha? Onlara fikir verin. Onlar daha səbirli olurlar. Çünki Quran oxuduqca öyrənirlər ki, Allahın bizdən istədiyi səbr etməkdir. Allahın sevdiyi bəndə səbirli olan bəndədir. Onlar daha səbirli olur, daha təmkinli olur. Onlar günahdan daha çox çəkinirlər. Çünki Quran oxuyublar. Günahın ziyanlarını bilirlər. Allahın günahı sevmədiyini bilirlər. Allahın günahkardan xoşu gəlmədiyini bilirlər. Ona görə elə insanlar, Quran oxuyanlar günahdan uzaq olurlar. Onların işi gücü Allahı daha çox xatırlamaq olur. Ona görə dedi ya, imanı artırmaq istəyirsənsə çoxlu Quran oxu. Amma bəzilərimiz nə deyirik? Deyirsən Quran oxu, deyir vaxtımız yoxdur. Baxın, sosial şəbəkədə vaxt keçirməyə en qədər vaxt var. Oturur telefonla 1 saat, 2 saat, 3 saat, 5 saat. Televizora baxmağa nə qədər istəyən vaxt var. Çayxanada, restoranda oturmağa nə qədər istəyən vaxt var. Qurana 10 dəqiqə vaxt ayırmağa deyirik, vaxtımız yoxdur. Allah üçün 10 dəqiqə vaxt ayıra bilmirik. Quranda Allah bizlə danışır. Quran bu daha, Allah səndən danışır. Allahla dərdləşirsən. Amma deyirəm ki, Allahım, mənim vaxtım yoxdur. Bəndə nəyə vaxtın yoxdur? Səndən danışmağa. Quran oxumamaq bu deməkdir. Ki, Rəbbim, səndən danışmağa vaxtım yoxdur. Allahım, o TikTokdur, nə bilim, sosial şəbəkədə onlara vaxtım var, televizora vaxtım var, dostlarla çayxanayı var, sənə yoxdur. Acı da olsa, bəzən mən Allahın rəhmətindən falan çox danışıram. Amma belə şeyə toxunmaq lazımdır. Acı da olsa, reallıq budur. Quran oxumamaq bu deməkdir. Allahım, sənə vaxtım yoxdur. Sənə vaxt ayıra bilmirəm. Quran-ı Kərim üçün ən azı gündə 10 dəqiqə vaxt ayıraq. Çox demədim ha, gün ərzində ən azı. Bir 10 dəqiqə vaxt ayıraq. Bir Quranı oxuyaq. Unutmayaq ha. Quran qiyamətin günündə bizi tərk eləməyəcək. Hər kəs bizi tərk eləyəcək. Amma Quran bizlə olacaq. Bizim üçün şəfayətçi olacaq. Ona görə Qurana çox toxunaq. Və bir də bunu da deyim. Mən bir ildən yuxarıda Qurandan danışmıram. O cümələrin birində danışanda da demişəm. Quranı tək oxumaqla kifayətlənmir ya. Mənim ən acığım gələn şeydir. O bəziləri deyir, həqiqətən xoşuma gəlmir. Mən Quranı 20 dəfə, 50 dəfə oxuyub xətm eləmişəm. Vallahi iş deyil o. Allahım şahid olsun, o iş deyil. 50 dəfə xətm edibsən. Hələ sənə bir ayə sual verək. O ayədə Allah nə deyir? Baxacaqsın, gözünü döyür. Tək oxumaqla kifayətlənməyək. Görək Allah orada nə deyir? Düşünək. Deyir ki, hədisdir babu. Deyir, bir ayəni oxuyub düşünmək səhifələrlə Quran oxumaqdan daha təsirli və daha xeyirlidir. Bir dənə ayə oxudun, düşündün. Bu səhifələrlə Quran oxursan, ondan da xeyirlidir. Quran oxudun, bir dənə özünə sual ver. Bu ayəni oxudum. Bu ayə mənə nə deyir? Mən ki, bu ayəni oxumuşam. Allah bu ayə ilə məndən nə istəyir? Məqsədim bu olsun Quran oxumaqda. Ki Allah deyir, məsələn, Ənkabut surəsində namaz qıl. Həqiqətən namaz səni pislikdən, çirkinlikdən təmizləyəcək. Nə deməkdir bu? Bu ayə haqqında bir dənə düşün. Bu ayə sənə bir sən nə öyrədəcək? O insanlar öyle deyir, sən namaz qıl.
Deyir, özümü təmizləyim sonra, düzəlim sonra. Sən bu ayəni dərk eləsən, ona başa salacaqsan ki, sən namaz qılandan sonra özünü təmizləyə bilərsən. O qıldığın namaz səni təmizləyəcək. Bax, gör, nəyi öyrəndin? Diqqətlə, ayəyə diqqət eləyək, fikir verək. Deyir ki, ən güclü iman Quranla yaşayan imandır. İkinci, istəyirsən imanını artırasan, ibadəti doğru düzgün, səmimi şəkildə yerinə yetirməklə imanını artıra bilərsən. İbadət sadəcə bir dənə vəzifə deyil. Boynumuzda bir vəzifə kimi baxmayaq ki, Allah buyurub ki, bəndən namaz qıl. Bu mənim vəzifəmdir, Allah istəyib bunun üçün namaz qılıram. İbadətə bu cür baxma. İbadət, hədisdə var, deyir, Allaha olan sevginin göstəricisidir. Allah görür ki, görün bəndən mənə nə qədər aşiqdir. Sən o ibadəti gözəl, səmimi şəkildə yerinə yetirməklə Allaha olan eşqi, sevgini göstərsən. Sonra hədisdə buyurur. Deyir, o sevgi ki, nə qədər güclü olsa, insanın imanı bir o qədər də güclü olar. Görürsən, bəzən insanlar ibadət eləyir, amma görürsən, onun qəlbi orada deyil. Zahirdə baxırsan, insandır, namaz qılır. Fatihəni oxudu, rükü etdi, səcdə elədi, filan namazın işlərini gördü. Fikir hardadır dünyada? Beyində dünya fikirlərdir o. Bizə çox gəlib sual verirlər də bunu. Namaz qılanda fikrim yayınır, namaz qılanda fikrim gedir borcun, nə bilim, ticarətin, oranın, buranın yanına. Və bu da onun kimi də. Görürsən, zahirdən namaz qılır, amma fikir hardadır? Dünyadadır. Dil zikr eləyib, qəlb danışmalıdır, qəlb susur. Nəyin əlamətidir? İmanın zəifliyinin əlamətidir. Bu imanın zəifliyinin əlamətidir. Belə ibadət, vallahi billahi insanı dəyişməz. İnsana heç bir xeyir verməz. İnsanın imanını artırmaz. Amma insan düzgün, ixlasla, səmimi şəkildə ibadət eləsə, o ibadətdən bir ləzzət alar. Bununla bərabər insanın imanı da artar. İnsanın imanı da güclənər. Namaz qıldığın zaman bir dənə düşün. Sən kimin qarşısında dayanmısan? Kimin huzurundasan? Bir dənə dərk eləsən ki, o namaz vaxtı mən bu aləmləri yaradanın huzurundayam. Onun huzurunda dayanmışam. Bir gözəl namaz qılarsan, özün o qıldığın namazdan ləzzət alarsan. Mümkün deyil ki, o şəkildə namaz qılasan, beynində dünya fikirləri olsun. Mümkün deyil bu. Beyin ancaq Allahı düşünəcək. Fikrin, zikrin ancaq Allah olacaq. O bəzən deyir, ən çox bizim hacımız deyir, fikir verirsən bir günləri, namaz qılanda bir qəlb titrəmir, gözdən yaş gəlmir. Nəyin səbəbidir? Hamısı var, imanın zəifliyinin səbəbidir. O alimlərin namazına baxıbsınız, ən çox da Allah rəhmət eləsin, Ayətullah Behçətin namazına baxıbsınız. Fatihəni qutarmayıb, bir-iki ayəsini oxuyur, gözdən yaş dayanmır. İmanın əlamətidir o. O bilir kimin huzurunda dayanmışdır. Ona görə namaza bir dənə diqqət eləyək, xahiş eləyirəm sizdən. Kör-körənə o namazı qılmayaq, vallah billah. Ən çox da xahişim namazda kimin huzurundayıq, aləmə içir, mən qarışıq, Allah şahidi mənə də aiddir, həm birinci. Kimin huzurundayıq, bir dənə onu dərk eləyək. Ki biz aləmləri yaradan Rəbbimizin qarşısındayıq. Gör onda necə namaz qılarıq, necə namazdan ləzzət alarıq. Deyir, əgər insan namazını tələsmədən qılsa, o qıldığı namaz insanın imanını gücləndirər. Amma İnsan övladı ibadəti sadəcə bir dənə adətə çeviribsə, ən böyük təhlükə deyir buradadır. Çünki adət halına gələn ibadət insanın qəlbini oyatmaz. Və sonra buyurur, deyir, istəyirsənsə imanı artırasan, öz ibadətlərini düzəlt. Namazı vaxtında qıl və diqqətlə qıl. Sonra istəyirsən, deyir, imanı artırasan, gecə ibadətinə diqqət elə. Gecə ibadətindən yapış. Çünki o gecənin bir hissəsi hamının yatan vaxtı durursan, ibadət edirsən, ən səmimi ibadət odur. Heç kim səndən onu məcbur eləmir. Dur gecənin vaxtı namaz qıl. Allah deyir, müstəhəbdir. Qılarsan savabın var. Heç kim də vacib də deyir. Qılmasan qəzası da yoxdur. Düzdür, müştəhidlər deyir, gözəl olar. Onu qılmasan bir qəzasını da yetirsən, bu ayrı bir məsələ. Vacib kimi boynumuza haqq deyil. Deyir, insan övladı ki, gecə dura, gecənin bir vaxtı namaz qıla, ən səmimi ibadətdir. O gecə namazı deyir, insanın imanını artırar. İmanını gücləndirər.
Sonra buyurur. Deyir, istəyirsən imanını artırasan, salih insanlarla oturdur. Gözəl insanlarla oturdur. Çünki insan tək yaşamır da, hərəmiz bir dənə mühitin içindəyik. Dostlarımız var, ətrafımız var, söhbət etdiyimiz insanlar var. Bunların hamısı da vallahi, billahi bizim imanımıza təsir edir. Həzrət Peyğəmbər nə buyurur? Deyir, insan dostunun dini üzərindədir də. Əgər sən salih insandan, Allahı xatırladan, ibadəti xatırladan insanlarla oturub dursan, bu sənin həyatını dəyişəcək. Birbaşa sənin imanına təsir edəcək, imanını artıracaq. Çünki deyir, onların söhbətində Allah xatırlanır, axirət xatırlanır, yaxşılıq danışılır və sən özün də bilmədən görəcəksən qəlbin yumuşalıb, imanın artıb. Yox, sən get otur günahkarın içində, çoxlu günah eləyən içində, söhbət də nədə ancaq günahdır. Görürsən, günahdan danışır. Allahı unutmuş insanlarla çox vaxt keçirsən, bu sənə təsir edir. Və baxarsan, özün də bilmədən artıq iman yox olmaq üzrədir. İmanın əldən çıxır. Çünki deyir, insanın qəlbi təsirə açıqdır. Həqiqətən böyük bir sözdür abi. Bir dənə misal deyim sizə. Bunu eşidib sizə, ətir satan misalını bilirsiniz də. Deyir, gedərsən ətir satan dükanına, o sənə ətir vurmasa belə, o mühitdən elə sənin üstündən ətirin iyi gələcək. Ətirin qoxusunu hiss eləyəcəksən. Gedərsən bir dəmirçinin yanına, toxunmasan belə, üstündən nə gələr? Pis qoxu gələr. İnsan övladı belədir. Gözəl insanlarla, Allahı xatırladan insanlarla oturub duracaqsan, imanın güclənəcək. Yox, gedib günahkarla çox oturacaqsan, onunla dərdləşəcəksən, onunla məsləhətləşəcəksən, baxacaqsan ki, artıq əldə iman qalmayıb. İmanın yox olub getmək üzrədir. De özümüzə sual. Hərə özü üçün görək bizlər kimlərlə daha vaxt keçiririk? Ən çox vaxtımız kimdən keçir? Allahı xatırladan insanların içindəyik, yoxsa günahkarların içindəyik? Kimin yanında çox oluruq? Söhbətlərimiz nədən ibarət olur? Dünyadan, yoxsa Allahdan, axirətdən? Nədən çox danışırıq? Biz ki, bu insanlarla əyləşirik, bunlar bizi Allaha yaxınlaşdırır, yoxsa məni Allahdan uzaqlaşdırır? Hamıdan özünə bu sualları versin. Görə ətrafımız nə cürdür, nə vəziyyətdədir? Cavab görsən sənə narahat edir, elə bu gün dəyiş. Ətrafı dəyiş, mühitivi dəyiş. Oturub durduğun, söhbət elədiyin insanları dəyiş. Yoxsa vallahi, billahi bütün imanın əldən gedər. Cavab mənfidirsə, vallahi, billahi iman əldən gedər. İman əldən getsə ya, and ola bizi yaradına qaytarmaq çətindir. Onu geri qaytarmaq çox çətindir. Günahdan uzaq durmaqla imanımızı qoruyaq. Unutmayaq, günah insanın qəlbini öldürür. O kiçik hesab elədiyimiz günahlar var, bəzən ətrafımızda deyirlər, bu kiçik günahda heç nə olmaz. Deyir, o kiçik hesab etdiyin o günahlar var, onları etməklə, kiçik, az eləməklə, deyir, insanın qəlbi bir də baxsan qapqara olur. İnsanın qəlbini məhv eləyir. Necə ki, damla yığılan su, görsən daşı deşər də, kiçik günah da belədir. Xırda yığıldıqca bir də baxarsan qəlbin məhv olubdur. İmanın əldən gedibdir. İman, hədisdə buyurur, insana təkcə bu dünyada lazım deyil. Əsl ehtiyacın imana qiyamətin günündə olacaq. Qiyamət günü sənə çox lazım olacaq. Çünki o günləri həmən bir gündür ki, nə mal fayda verir, nə var dövlət fayda verir, nə övlad fayda verir, nə ata-ana fayda verir. İnsana fayda verən təkcə həmən günü insanın imanı olacaq. Çünki o günləri bütün insanlar qaçacaq. Axirətin günü haqqında oxumuşuz da. Həm qardaşından, atandan, anandan, bacıdan, yoldaşından, övladından, hamıdan qaçacaqsan. Hər öz halində olacaq. Kim qaçmayacaq? İman sahibi. İmanı yerində olan insan heç bir narahatçılıq olmayacaq. Tam rahat olacaq. İndi bir dənə də özümüzə sual verək. Bizi şeytan bu yolla azdırır. Namazımızla, orucumuzla, verdiyimiz xumusla, etdiyimiz ibadətlə azdırır bizi şeytan. Düşünürük ki, imanımız var. Nə özümüzə sual verəcək? Biz ki, belə düşünürük, bu namazı qılırıq abi. Qıldığımız namazı necə qılırıq? Nə cür namaz qılırıq biz? Səmimi qılırıq o namazı. Allaha layiqli şəkildə qılırıq, görəsən o namazı. Özür istəyirəm, təkcə əyilməkdən, oturub durmaqdan ibarətdir bizim qıldığımız namaz.
qəlbimiz Allaha nə qədər xatırlayır? Gün ərzində nə qədər Allahı düşünürük? Nə qədər bir vaxt ayırırıq Allahla münacata, Allahla dərdləşməyə, nə qədər vaxt ayırırıq? Günahdan nə qədər çəkinirik? Bir günahla ki, üzdə qalırıq ha bu dünyada. Gözümüzü yumub o günahdan qaça bilirik? Nə qədər çalışırıq bunun üçün? Əgər bu suallar səni narahat edirsə, qorxma ha. Vallahi billahi yaxşı əlamətdir. Əgər sən ki içində bunu düşünürsən, özündə sıxılırsan ki, düz deyir də. Namazı da Allah istəyən kimi qıla bilmirəm. Düz deyir də, Allaha bir vaxt ayırmıram, bir danışmıram Allahla. Günahla üzə gəlirəm, nəfsimə təslim oluram, gedirəm o günaha. Bu sənin narahat edirsə, yaxşı əlamətdir. Gözəl bir şeydir. Bilirsən nə deməkdir? Hələ də qəlbin diridir. Əgər bundan narahatsansa, qəlb diridir. Bir qəlb ki diridir ha, onun imanını artırmaq çox asandır. Amma yox, mən bu sualı verim burada, səni də vecib olmasın. Əşi, Seyid də danışır da. Bu haldırsa qəlb ölür. Ölü qəlbdə də mümkün deyil ki, imanı artırasan. Nə etsən də xeyri yoxdur. Elə bu günləri çalışaq, bax bu günləri qərarımızı verək. Bu gün imanımızı gücləndirək, daha çoxlu dualar eləyək, daha çoxlu yaxşılıqlar eləyək, daha çox ibadət eləyək, daha çox Allahla münacat eləyək. Allaha çox vaxt ayıraq, çoxlu Quran oxuyaq. Bu işləri bu günləri eləyək.